Salam, hər vaxtınız xeyir olsun. Lider televiziyasının önündə Vətən onda demiş. Bu gün Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı cənab İlham Əliyevin ad günüdür. Cənab prezident, Lider televiziyasının rəhbərliyi və kollektiv adı ilə sizin ad gününüzü təbrik edirik. Sizə can sağlığı və uzun ömür arzulayırıq. Müzəffər ordunun, Müzəffər Ali Başkomandanının. Bu təbrikə qoşulmaq üçün studiyamızın qonaqlarını sizə təqdim edirəm. Azərbaycan Respublikası Daxili İşlər Naziri, Daxili Qüvvələrin və Hərbi Məktəbin rəisi General-major İlqar Məmmədov və Cəmşid Naxtsivanskadına Hərbi Liseyin rəisi General-major Bəkir Orucovdur. Hər kiniz xoş gəlmisiniz. İlqar məmən cənab Ali Başkomandanın ad günüdür. İstədim ad gününə bağlı öz ürək sözlərinizi buyurun. Mən müzəffər ordumuzun, qalıb ordumuzun Ali Başkomandanı, cənab prezidentimizi daxili qoşunların şəxsi heyəti adından, ona sadiq olan əsgərlər adından Doğum günün münasibətilə təbrik edirəm. Ona uzun ömür, can sağlığı arzulayıram. Canan prezidentimizin uğurları bizim xalqımızın uğurlarıdır. Uğurla dolu həyat yol arzularam ona. Təşəkkür edən. Bəşə mənim burun cərim gedirəm. Çox sağ olun. Mən də bu fürsəti mənə verdiyinizə görə təşəkkür edirəm. Burdan Müzəffər ordunun Müzəffər Ali Baş Komandanı cənab İlham Əliyevə rəhbərlik etdim. Cəmfət Naxsvan adı ilə hərbi hissənin Bütün kollektiv adından təbrik edirəm. Ona möhkəm can sağlığı, uzun ömür arzulayıram və burdan ə, Ulu Öndərin 1971-ci ildə yaratdığı Cəmşid Naftansiya adında hərbi sin bütün kursantlar adından bir daha təbrik edirəm. Təşəkkür edirəm. Çox sağ olun. İlgar məndə döyüşlərdə daxili qoşunların şəxsi heyəti də torpaqlarımızın azad olmasına cəlb olunara iştirak etdilər və qəhrəmanlıqlar göstərdilər. Cənab prezident tərəfindən ali təriflərlə təltif olundular. Bununla bağlı nə deyərdiniz? yedən döyüşlərə bütün silahlı qüvvələrimizin hərbi qulluqçıları ilə bərabər doğru buyruqdu daxili qoşunlarınla 2000-dən artıq hərbi qulluqçusu müxtəlif döyüş tapşırıqları ilə bu əməliyyatlara qatıldı və cənab ali başkomandanın verdiyi bütün tapşırıqları uğurla yerə yetirdi. Və 4 nəfər daxili qoşunların hərbi qulluqçusu Azərbaycanın ən yüksək adına müharibə qəhrəmanı adına layiq görüldü. 300 nəfərdən artıq hərbi qulluqçu digər orden və medallarla təltif olundu. Əsəblən. Ulu öndər Heydər Əliyev siyasətinin layiqli davamçısı, ölkə başçısı Cənab İlham Əliyev Ali Başkomandamız vətənə, dövlətə, millətə sadiqətlə xidmət edir və rəhbərlik edir. Düşmənlərimizlə də əzəmətli mübarizəsi və qələbiyyəti bununla bağlı. Mən sizə deyim ki, bu qələbəmiz təbii ki, elə belə başa gəlmədi bizə. Bu, planlı şəkildə uzun dönülər buna hazırlıq getdi. Ee, mən sizə deyim ki, 1971-ci ildə ulu öndər böyük bir çətinliklə e, mərkəz komitəsindən gələrək cəmkita adından sayında hərbi innsi yaratdı və hələ 1-ci Qarabağ müharibəsində bilirsiniz ki, həmin bu məzunlar vətənə qayıtdı. E, ordu quruculuğunda və ərazimizin Ə, torpaqlarımızın müdafiəsində yaxından iştirak etdilər. Və bu günlərdə həmin ə, zabitlərdir hansı ki ə, ali başkomandanın rəhbərliyi altında bu döyüşlərə qatıldı və bölmələri düzgün idarə etdilər, düzgün qərarlar qəbul etdilər və bu qələbəni yerə gətirib çıxartdılar. 2003-cü ildə mən ə, 30 illik yubileyində Cəmşid Nassanovsına. Orda əgər diqqət yetirsaz, Uğur Öndər orada deyir ki, ə, mən bu məktəbi yaradanda ə, istəyirdim ki, bu məktəb zabit kadrlarının yetişdirilməsində bir baz olsun. Həqiqətən bu baz artıq baziya sevrilib. Bunu Uğur Öndər qeyd etmişdi. Orda da məktəbin kursantları, Cəmşid Nassanovsunun kursantları. Uğur Öndərə şeir deyəndə 2003-cü ildə Orda şeirin bəndlərində birində var ki, biz Şuşa'ya Laçına bayraq sancacağıq. Bax həmin həmin kursantlardır bu günləri zabit paqonlarında bu qələbəni xalqımıza bəxş, bəxş etdilər. Bəxş etdilər. Cənab prezidentin bu sizin məktəblə bağlı diqqət və qayğısı ilə istədim elə ondan da danışardıq. Cənab prezidentin bu. Ali Baş Komandanın bizim məktəbə olan qayğısından danışsaq vəna günlər satmaz. Mən qısa bir belə deyim. Bizcə Ulu öndər hər il 1971-ci ildə məktəbi yaradandan sonra Cərfxan atasulu həyat bilisə, şey, hər il məktəbə gəlirdi, professor, müəllim heyəti ilə, zabitlərla, kursantlarla görüşürdü və məktəbin maddi tədris bazasının təkmilləşdirilməsi üçün tapşırıqlarını verirdi. Biz çox vaxtlar ali başkommandan cənab İlhaməvəliyev Ulu öndərlə bərabər məktəbə gələn vaxtları da olmuşdu və təsadüf deyil ki, u döyərlərdən sonra bu qayığı Cəmiş Şahnasxanovun adında hərbi səs şey yenə də ə, özlərində görür. 2019-cu il aprelin 26-sında Ali Başkommandan cənab İlham Əliyevin məktəbin yenidən qurma və təmir işlərindən sonra açılış etdi 26 iyun silahlı qüvələr günü. Bu gün məktəbə baxasaz 11 hektar ərazidə çox gözəl müasir bir məktəbimiz var. Maddəcə bir bazanı yüksəltdi. Ən ə, yeni ə, avadanlıqlarla təchiz olunub, yeni binalar tikilib, ticarət binalar əsası təmir olunub. Bu da elə qayğı budur. Bəli. Bu günləri hər dəfə də biz o qayğını öz üzərimizə hiss eləyirik. Təşəkkür edirəm, çox sağ olun. Deyərəm mən 44 günlük Vətən müharibəsində daxili qoşuluların şəxsi həyatının döyüş və əməliyyat psixologiyası hazırlığı hansı səviyyədə idi? Kürdsətçi Döyüş Vətən Müharibəsində daxili qoşunduların mənəvi psixoloji durumu bizim xalqımızın mənəvi psixoloji durumuna bərabər idi. Yəni bütün xalqımızla bir yerdə biz bu qələbə sevincini yaşırdıq. Ali başkomandanlarımızın çıxışlarını izləyirdik. Onun çıxışları bizə böyük ruh verirdi, əminlik verirdi. Hərbi qulluqçularımızın, bölmələrimizin qələbələrini izləyirdik. Təbii ki, belə halda mənəvi psixoloji ən yüksək səviyyədə idi belə yüksək səviyyədə də biz qələbə xəbərini qarşıladıq, qələbə sevincini yaşadıq. Bu qəlibiyyət zəfərini Ali Başkomandan efirlərdən qəlibiyyət xəbərini xalqımıza müraciət edib çatdıranda daxili qoşunların döyüşü və hücum taktikası hansı plan üzrə davam edirdi? Daxili qoşunların bütün hərbi qulluqçuları biz e, bərabər kollektiv şəkildə canan prezidentimizin izlə çıxışlarını izləyirdik. Təbii ki, hərək bir cür qarşılandı, kimisə e, sevinci yaşlayılan, çevisə sevinclə kimsə alqışla. Amma onun hər hansına qələbiyyət sevinci deyirlər. Qələbiyyət sevinci ilə qarşılayırdıq. Və o hissləri belə deyək, sözlərlə ifadə, ifadə, ifadə etmək çox çətindi. Amma çox gözəl hisslər yaşadıq, çox gözəl duyğular yaşadıq. İllərlə həsrətində olduğumuz bu duyğuları yaşadıq. Təbii ki, cənab ali başkomandan bu duyğulara bizə yaşatdığına görə, bu sevinci bizə yaşatdığımıza görə Biz ona minnətdarıq, Azərbaycan əsgərinə minnətdarıq, şəhid olanlara, qəzərlərə minnətdarıq. Onları boya başa çatdıran valideynlərə də minnətdarıq. Sağ olsunlar. Bu gözəl sevincimizi yaşatdıqlarına görə. Ən əhəmiyyətli məsələ, önəmli amil bizim maliyyə başqavandanızın strateji planında olan hərbi təhsil çox önəmli idi. Dünyada bütün mütəxəssislər bir məna ilə olaraq Azərbaycanı Ermənistanın üzərində təhsil uğurun qeyd edirlər, daha gözəl təhsil aldığını qeyd edirlər və daha mükəmməl hərbi məktəblərə maliş olduğunu qeyd edirlər. Təbii ki, hərbi təhsil, verilən gözəl təhsil illər boyu bunu həyata edən qayığı Azərbaycan ordusunun qələbətə gətirən əsas amillərdən biridir. Həcimə, Azərbaycan ordusu və ordu quruculuğu istiqamətində gedən proseslər də ali başkomandan diqqət və qarnı peşəkar ordunun yetişməsində önəmli rolu əvəzsizdir. Və sizin məktəbdə Pəşəkar orduda gələcək zabitlərin xidmət aparacağı üçün ordu qurduğu sistemi necə davam edir? Bizim məktəb zabit kadrlarının yetişdirilməsində bir bazadır artıq çevrilmişdir. Bu günləri Müdafiə Nazirliyinin rəhbərliyi Müdafiə Naziri Generalpolkovnik Zakir Hasanov Cənmiş Naftovs adlı hərbi lisen məzunudur. 1975-ci ildə bitirmişdir oranı və bu günləri Azərbaycan ordusunda xidmət aparan Bir çox generallarımız, ən rəhbər bütün generallarımız, komandirlərimiz əksəriyyəti, demək olar ki, Cəmşid Naçivan xadında hərbi Hüseyn müxtəlif illərdə bitirmiş zabitlərdir. Mən xətasız etmirəmsə 48-dən çox general rütbəsi alanlar var bizim arasından. Bəli. Cəmşid Naçivan xadında hərbi Hüseyn milli qəhrəmanlar, 10 nəfər milli qəhrəman, indi vətən müharibəsi qəhrəmanları adına layiq görənlər, Zəfər ordeninə, Azərbaycan bayraq ordeninə Ə, yüzlərlə buraxılış məzunlar layiq görülmüşdür. Layiq görülmüş. Və dediyim kimi bu günləri o komandirlərin də zabit heyətinin 98-99 faizi Cənubi Franska adında hərbinsin məzunlarıdır. Və təlim tədris bazasında peşəkar hərbi qolsa yetişməsi və bu müharibələrdə döyüşlərdə iştirak etmələri. Təbii ki, praktikalara ayani şahid oldu. Mən bə, ə, Sizə qeyd etdim ki, 26.02.2019-cu ildə əsaslı təmir və tikinti işləri aparıldı. Ən müasir avadanlıqlar, ən müasir tədris material bazası quruldu lisesdə. Təbii ki, bu da kursantların daha yaxşı təhsil almasına, daha savatlı yetişməsinə böyük səbəb oldu. Daxili qorxunlar Bu ağır döyüşlərdə iştirak etdi və daxili qoşuların adından adını ucaltdı. E, Nəinki daxili qoşuna bütün qoşun növlərimiz 30 illik həsrət aylığına son qoydular. 44 günlü müharibədə qələbətlə sevinçlər bizə yaşatdılar. Bir general olaraq bu qəlbiyyəti hansı qürurla qarşıladınız? Qalib ordunun, müzəffər ordunun generalı olmaq böyük bir qürurdur. Təbii ki, bir general olaraq mən bu uğura görə böyük sevinci yaşayıram böy fərəh və qürur hissi yaşayıram. Xalqımızın artıq bundan sonra başı ucadır, başı dikdir. Ulu öndərimizin bizə verdiyi son vəsiyyəti Ali Başkomandanımız başda olmaqla biz yerinə yetirmişik. Bundan sonra bizim tapşırığımız bu uğurları inkişaf elətdirmək, Azərbaycan ordusunu gücləndirmək və Azərbaycan ordusunu dünyanın ən güclü ordularından biri eləmək. Mən əminəm ki, Azərbaycan ordusunun qələbətini bundan sonra dünyada bütün aparıcı Hərbi məktəblərdə, hərbi akademiyalarda öyrənəcəklər analiz edəcəklər və bizdən bir növ nümunə götürəcəklər. Mən sizə bir misal gətirmək istəyirəm. Biz Türkiyədə olarkən hərbi məktəbin siniflərini gəzərkən liderlik dərsi vardı. O dərsə girərkən gördük ki, ulu öndərimizin görüntüsünü nümayiş etdirirlər. Ulu öndərimiz Heydər Əliyevin nitqini hərbi qulludçular bir nümunə kimi göstərirdilər. Lider necə olmalıdı, necə, necə danışmalıdı, neçə saatlıq e, orada nitqi varsa hamısını başdan sona qədər e, göstərib nümayiş etdirdilər və mən əminəm ki, hərbi akademiyalarda, hərbi məktəblərdə bir lider müharibə dövrü ərzində özünü necə formalamalıdı, xalqa necə rəhbər etməlidir nümunəsi olaraq bizim cənab prezidentin bu təcrübəsinə də mü mükəmməl öyrənir və hərbi akademiyada təhsil edəcəklər. Mən buna əminəm. Cənab gəlin, buyurun, həmin sualı sədeməyə məmnunam. Təbii ki, mən də bir hərbi kimi böyük qürur hiss edirəm ki, qalıb bir ordunun, müzəffər bir ordunun mən də bir mənsubuyam, bir generalam. Bundan qürur duyuram. Ə, və demək istəyirəm ki, ə, qələbənin qazanmağımızın bir çox şərtləri var bizovlar var. Təbii ki, yüksək texnologiya, ıı, rüşey, rüşeyli. Mən öz sözlərimlə bunu belə deyərdim. Bir ordunun qalib gəlməsi üçün onun möhkəm iradəli, qətiyyətli bir ali başkomandan olmalıdır. Onun həmçinin cəsur zabitləri, dizinləri, əsgərləri olmalıdır. Onun xalqı ordu ilə bir olmalıdır. Biz bunların hamısını bu maribədə gördük. Biz bütün dövlətlərə nümunə olaraq ə, möhkəm iradəli, qətiyyətli, cəsur bir ali başqamandan gördük. İcid, qorxmaz zabit, gizinlər, əsgərlər gördük. Xalqın ordu ilə bir olmağını gördük. Qələbə üçün nə olmalsa bunun hamısını biz bu 40 günlük mübarizədə bütün xalqımız gördük, bunu yaşadıq. Və ali başqamandan bunu bizə yaşatdı. Bəli, ali başqamandan bunu yaşatdı. Onaca ona bütün xalq, ə, xalqımız minnətdardır və bütün ordu həmçinin minnətdardır. Necə ki o bizim xalqımızı, ordumuzu hamımızı sevindirdi. Allah onu həmişə sevindirsin. Uğurları belə həmişə bol olsun. Cəmiyyət elə litseydə dərs prosesində ideoloji sinif otaqlarında, ictimai-siyasi dərslər keçilməsi və ölkəyə başçısının, cənab Ali Başqanmandan apardığı uğurlu siyasəti hansı qardaşlıyırsınız dərslərdə? Təbii ki, ə... Bu düz qeyd etdiniz. İctimai siyasət hazırlıq dərslərində biz ulu öndərin ə, və cənab İlhaməliyevin, cənab İlhaməliyevin ulu şəxsiyyətindən biz məlumatlandırırıq kursantlarımızı, dərs keçirik onun bütün çıxışları, çıxışlarını əlavə vaxt ayırırıq Ali Hər məktəbində kursantlar arasında ideoloji hazırlıq, ictimai siyasət vəziyyətlərin proseslərən çatdırılması ölkə başçısının, yəni ali başkomandanın xarici ölkələrdə apardığı uğurlu siyasət hansı qaydada aparılır. Təbii ki, daxili qoşunlarda da ideoloji işə çox böyük diqqət yetirilir. Ali başkomandanımızın çıxışları mütəmadi olaraq şəxsiyə çatdırılır. Azərbaycan dövlətində, xalqımızda, daha doğrusu, dövlətimizdə gedən inşaf, bütün bu hadisələr şəxsi mühüm vəzilə şəxsiyyətə çatdırılır. Şəxs şəxsiyyə daimi Azərbaycanda gedən inkişafın yəni e, xarici prosesləri izləyir. Bəli, bütün inkişaf prosesini izləyir. Bütün silahlı qüvvələrdə olduğu kimi ideoloji istə çox böyük diqqət yetirilir. Ali Başkomandanın bütün çıxışları, Azərbaycanda gedən bütün inkişaf prosesi hərbi qulluqçulara mətomədi olaraq çatdırılır. Bəkiməm, sizin bu litseydə peşəkar bir hərbiçol və sonradan öz evladı da gəlib o məktəbdə öz fəaliyyət daimidir, təhsil daimidir. Təbii ki, belə hallar bizdə çoxdur. Həli. Bu günləri bizdə ə, ailələr var, sülalələr var ki, hər biri bir evdən beş qardaş, artıq altı qardaş cəmşid Naftçan xadında hər biri bitmiş adamlar var. Məhzın. Bu da baza potensialının yüksək olmasına rəyə gəlir məncə. Təbii ki. Bu günləri bizdə məhzin general var ki, onlar bütün ailəlikcə hamısı 5 ya da 6 qardaşdır. Cəmşid Naxçıvan Qərbil Hərbi Liseyin məzunlarıdır. Və digər helə zabitlərimiz var ki, bütün qardaşlar hamısı Cəmşid Naxçıvan Qərbil Hərbi Liseyin məzunlarıdır. Təbii ki, bunun da səbəbi ondan ibarətdir ki, həm Cəmşid Naxçıvan Qərbil Hərbi Liseydə nüfusi təhsil verilir. Müəllim heyəti, professor heyəti çox savatlıdır, seçmə müəllimlərdir. Təlim material bazamız çox güclüdür. Və nizam-intizam dərslərinin oxunmasına nəzarət var ki, kursantlar dərslərin oxusunlar. Müstəqil hazırlıqda həmçinin nəzarət var. Onca görə hər kəs deyir ki, oğul onun övladı yaxşı bir təhsil alsın və təbii ki, istəyir ki, Cəmşid Naçivan adına bir hərbi-səidə oxusun ki, gələcəkdə bir gələcəkdə savaşda olsun, həm də bir yaxşı bir zabit kimi yetişsin. Digərəm daxili qoşunların gələcək inkişaf və nümunəvi xidmətini necə görürsüz? Daxili qoşunların inkişafı təbii ki, Azərbaycanın inkişafı ilə bağlıdır. Dövlətimiz inkişaf etdikcə daxili qoşunlar da bu inkişafdan geri qalmayacaq. Ali Başkomandanımızın planını sürətlə həyata keçirdiyi tədbirlərlə biz parallel irəliləyəcük, təbii ki, daxili qoşunlar da Azərbaycanın inkişafına bərabər səviyyədə inkişaf edəcək. Ordunun yetişməsində, peşəkarlaşmasında rəjələcə aspektlərinizə görürsüz. Yəni ali başqomandanın diqqət qarğısı təbii ki hər zaman üzərinizdədir. Təbii ki bir zabitin yetişməsi üçün onu ilk onun ilk addımlarını atır Cəmşin Ağçan hərbi liseydə. Onun gələcəkdə yaxşı bir zabit yetişməsi kimi yetişməsi üçün burada hərbi liseydə o möhkəm nizam-intizam görməliydi. Yüksək təhsil almalıydı nümunəvi komandirlər ona rəhbərlik eləməlidirlər. Çözləri onlara bir nümunə olsunlar. Onlar öz zabitlərinə baxanda e, onlarla fəxrləsinlər. Gələcəkdə istəsinlər onlara oxşasınlar. Onlar kimi bir zabit olsunlar. Həli. Bunlar çox vacibdir ki, bir kursantın gələcəkdə yaxşı bir zabit olmaq üçün onun mütləq e, belə nümunəvi bir ona nümunə olan Məttəla nümunələri də var. Bütün qəhrəman b ordumuz, hər bir komandadır və ə. hamısı da qəhrəmanlı göstərdilər. Təbii ki, nə dediyim kimi yüksək təhsil və yüksək nizam-intizam. Biləmdir. Əvvəllər safidlər dövründə bizim kadrlar gəlib xaricdə təhsil alırdılar və hərbi fəaliyyətini orada davam etdirirlər. İndi bizim ölkəyə necə digər ölkələrdən də oxumağa gələnlər varmı? Daxili qoşunlardan hər il 5 nəfər hərbi qulluqçu Türkiyənin Zandarma və Sahil Güvenlik Akademiyasında təhsil alır. İnşallah gələcəkdə o akademiyadan qarşılıq münasibətlər və qarşılıqlı kursantların təhsil alması planlaşdırılıb. Təlimlərdə iştirak edən daxili qoşunlar hansı qaydada apardı və təlimlərdə necə iştirak edildilər? Daxili qoşunlar Azərbaycan Respublikasının silahlı qüvvələrinin bütün miqyaslı təlimlərinə bir tərəf olaraq qatılırdı. Bundan əlavə daxili qoşun öz spesifik tapşırlarını yerinə yetirmək üçün ayrıca qoşunlar tərkibində, naziri tərkibində və təlimlərə qatılırdı. Bu təlimlər mütəmadi olaraq planlı şəkildə keçirilirdi. Təlimlərin zamanı biz aparıcı dövlətlərin, xüsusən də Türkiyə Jandarma qüvvələrinin, silahlı qüvvələrin təcrübəsindən, onların zabitlərinin təcrübəsindən istifadə edirdik və bu təcrübə bizə vətən müharibəsi dövründə çox böyük fayda verdi. E, Aparılan məqsəd yönlü təlimlər özünü döyüş meydanında ən yüksə tə렵dən göstərdi. Daxili qoşunlar hərbi qulluqçuları düşmənə ordumuzla bərabər qalib gəldilər. Bəli, və bu qələbəti bizə yaşatdı. Bəşəmirəm, Ali Başkomandan və müzəffər Azərbaycan ordusu tarix yazdı və Qarabağımızı bizə qaytardı. Bu günləri bütün xalqımız necə ki sevinir tamışdılar. Hər birsin kursant heyəti də ə, çox sevinirlər bu qələbəmizdən. Ə, hətta ə, mənə məktub yazmışdılar ki, onlar da döyüşdə iştirak etmək istəyirlər. Hətta axırda yazmışdılar ki, biz bilirik, başa düşürük ki, bizim döyüşə yaşımızı satmır deyə bizi ə, çağırsınlar, göndərin, müraciətən rəhbərləcə aparsınlar. Biz orada sursat daşıyacağıq, ərzaq daşıyacağıq, amma bir yardımımız olacaq. Ə, təbii ki, Onlar ə, bütün bizim bu qələbəmizlə həmsinin hamısı sevinir, kursantlarımız da sevinir. Ə, onlara maraqlıdır. Tezlerdə baxırlar, izləyirlər. Bütün qəhrəmanları öyrənmək istəyirlər. Ə, vətən müharibəsi qəhrəmanı, ikinci qarabağ müharibəsi, Vətən müharibəsi qəhrəmanı ə, bu kimlərə verilir? Azərbaycan bayrağına bənzər yeni orden medallar təsis olunub. Bunlarla çox maraqlanırlar. Təbii ki, bunlar da gələcəkdə həmin orden medalları gəzdirmək istəyirlər. Bizdə lisesimizdə gözəl bir şərait var. Ə, Heydar Əliyev adına muzeyi var. Cəmşid Xan Naqşvanşinin muzeyi var. Sonra qəhrəmanlarımıza həsr olunmuş köşələr var. Ə, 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 təbii ki, indi biz işləyirik. Vətən müharibəsində, İkinci Qarabağ müharibəsində ə, qəh yeni qəhrəmanlarımız, Vətən müharibəsi qəhrəmanları, lisenin buraxılışından olanlar, olanlar yüzlərlə zabitlərimiz Tə, yeni təhsil olmuş ordu medalları ilə e, layiq görülənlar e, bu stendtləri artıq biz planlaşdırdıq. İstəyək ki, kursantlarımız öz e, bütün bizim yeni qəhrəmanlarımızı, ikinci Qarabağ müharibəsi qəhrəmanlarını da e, tanısınlar. Qalıb ordunun e, zabitlar olması, vətənin torpaqlarını azad etmək arzusu. Biz əsgərləri, biz zabitlərimizi tərbiyədətsən Təbii ki, bu, əsas toyuqlar olar, aşıldırdıq. Torpağı azad etmək arzusu. İkincisi, təbii ki, ə, təlimlər, məqsəd yönlü görən işlər. Təlim nədir? Təlim hərbi qulluqçu özünə güvən artırır. Hərbi qulluqçu nə qədər təlimli olursa da, demə, döyüş meydanında özünə bir o qədər də güvənir. Təbii ki, təlim də çox böyük rol oynayır burada və həmişə bütün müharibələrdə əsas amillərdən biri də digər inam. Dan yəni, Əlibaş komandamıza, inam. Rəhbərlik edən digər komandirlərə, rəhbərlərimizə inam. Yəni, komandir heyətinin inamı şəxsiyyətə birbaşa təsir edən faktor vətənpərvərlik ruhu, vətən torpaqlarının azad olunması istiqamətində planlaşdırılmışdı. Artıq biz məqsədimizə çatmışıq. Vətən torpaqları azaddır. İndi isə biz əsas gücümüzü vətən müharibəsi qəhrəmanlarının nümunəsində hərbi qulluqçularımızı tərbiyə etməyə formalaşdırırıq və bu işi belə də quracaq. Çox saylı qəhrəmanlarımız var, çox saylı qəhrəmanlıq nümunələrimiz var və gələcək nəslini yalnız o qəhrəmanların nümunəsində tərbiyə edəcək və təbii ki, qürur hissi ilə tərbiyə edəcək. Hazır e, qalıb ordunun bir kursantları orada, qalıb ordunun bir zabit olaraq olaraq yetişdirəcək. Təbi ki, bu da bütün müasir dövrün hərbi qulluqçularının peşəkər səviyyədə inkişaf etməsində cənab Ali Başkomandanın, Dövlət Başçısının önəmli rolu əvəzsizdir. Daim diqqət və qayğını üzərində hiss edirsiniz. Cənab Ali Başkomandanın diqqət və qayğısını hər zaman özlərimizdə hiss etmişik. Qeyd etmək istəyirəm yəni ki, bizim məktəbimiz ümumiyyətlə cənab Ali Başkomandanımızın dövründə onun fərmanı ilə yaradılıb və Bu qayığa daim bizim üzərimizdədir. Biz bu qayığına daim hiss edirik və əsas məqsədimiz o qayığını doğrultmaqdır. Və doğrultduz da. Doğrudur, bə. Cənab Ali Başkomandanın sizin məktəbə indən sonra da təbii ki, diqqət və qayğısı davamlı olaraq davam edəcək. Bizim e, cəmiş natsionalistlər hər birisik şey, hər zaman Ali Başkomandanın qayğısı altındadır. Mən e, əvvəlcə suallarınıza dedim. Bunadın bariz nümunəsi e, yeni məktəbin yenidən ə, məktəbimizin Cəngiz Xan adına üzr istəyirəm. Mən öz iç xışımda dedim. Ali Başqanmandanın qayırsın bir hər zaman üzərimizə hissədir. Buna bariz nümunə 2019-cu ilin 26 iyul tarixində Hərbi Lisein əsaslı təmiri, ə, yenidən qurma işlərinin aparılması, yeni binaların, ə, yeni Eyni tədris korpuslarının yaradılması, tədris, tədris korpuslarının yaradılması, yeni müasir, ən müasir ə avadanlıqlarla təchiz olunması. Bunun hamısı Zənavarov e, e, başqanın diqqətə qarışsın. Diqqətə qarışsın. varı nümunəsidir. Təşəkkür edirəm studeninizə gəldiyiniz üçün. Hər kəsin zəminətli amcanam generallar. Vətən uğrunda əzmkarlığı, xalqına, dövlətinə, millətinə sədaqətlə rəhbərlik edən, qələbəti, Azərbaycanın inkişafını və gələcək uğurlarımızı yaşatdığınız üçün sizə təşəkkürümüzü bildiririk, cənab prezident. Bir daha azünüzü təbrik edirik. Qarabağ Azərbaycanıdır.